Magazini biz etkən problemli və problemsizlər vaxtınız xeyir. Yolçu yolunda gərək bəs maniyə ilə rastlaşarsa necə? Sözümüzü canı var. Hələliksə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. Paytaxtın girişində sıxlıq yaşanır. Saatlarla nəqliyyatın hərəkətinin iflic olmasına səbəb nədir? Şabran sakini işdən çıxarılma məsələsində haqsızlıqla üzləşdiyini iddia etdi. Müvafiq qurumun məsələyə münasibəti nə oldu? Minik maşını alışıb yandı. Yanğın söndürənlərin səyi nəticəsində avtomobilin bir hissəsi alovdan mühafizə olundu. İç xəbərə baxırsınız, Kəmal Əli İskəndər qızının təqdimatında. Paytaxtın şimal girişində bugün gün ərzində sıxlıq yaşanıb. Yeni tətbiq olunan qaydadan sürücülərin çoxunun xəbərdar olmaması bəzi problemlərə səbəb olub. Məlumatlandırılan sürücülər də yeni qaydalardan narazı qalıb. Belə ki, oktyabr ayının birindən etibarən qış vaxtına keçidlə əlaqədar rayon dövlət qeydiyyat nişanlı avtomaşınlar və yük avtomobillərinin şəhərə girişi səhər saat 7-dən axşam saat 21:00-a qədər qadağan edilib. Hətta dəyişikliyə əsasən 99-la başlayan dövlət qeydiyyat nişanlı avtomaşınların sürücülərin sənədləri yoxlanılır. Məhz buna görə də Bakı-Sumqayıt şosesində tıxac yaranıb, əsəblərinə hakim olmayan sürücülər isə yol polis əməkdaşları ilə mübahisə edib. Elə sürücülər də olub, bu məhdudiyyətə əhəmiyyət verməyərək paytaxta girib, bir sözlə bu mübahisə ilə müşahidə olunan reportaja İç Xəbərin saat 23:30 buraxılışında Nurlan Rafiqoğlunun təqdimatında baxa bilərsiniz. Şabran sakini də probleminə baxılmasını istəyir. Onu narahat edən məqam isə Azərbaycan Dövlət Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin tabeliyində olan idarə tərəfindən işdən azad olunmasıdır. Bu qərarı haqsız sayan şəxslə əməkdaşımız Aytəkin Alxaslı həm söhbət olub, onun problemini araşdırmağa çalışıb. İzləyək. Sahibim Pünhan Mütəllimov 2009-cu ildən maşinist işlədiyi Azərbaycan Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin Sumqayıtın Hacı Zeynalabdin Tağıyev qəsəbəsindəki dəmir yollarının və texniki qurğularının təmir tikinti departamenti tərəfindən işdən ixsar edildiyini deyir. Dediyinə görə, ixsar olunması barədə qurumun rəhbəri Çingiz Məmmədovdan may və iyul aylarında iki dəfə bildiriş də gəlib və avqustun 23-dən ona işə çıxmağa icazə verilməyib. Şikayətçi bildirdi ki, departamentdən ona işə qayıdacağını vəd etmişdilər. Mənə olmağı işdən xəbərdarlıq elədilər ki, sənə ixtisar gəlib də, sənə işdən azad ediləcəksən, ancaq ki, ola bilər ki, müvəqqət edəsən, qalacaqsan. Çəkiliş qrupumuz şikayətçi Pünhəm Mütəllumovla ata evində, Şabranın Ağalıq kəndində görüşdük. İki mərtəbəli yaşayış evində Pünhanın iki uşağı, həyat yoldaşı və özü güclə yerləşib. Bunu onun yaşadığı mənzildə gördüyümüz kadrlar bir daha sübut edir. Pünhəm Mütəllumovun dediyinə görə işdə olarkən Azı Zeynalabdin Tağıyev qəsəbəsində kirayədə yaşayıb. İxsara düşəndən sonra məcbur olub qayıdıb ata evinə. Burada isə ailə sayı çox olduğundan yaşamaq çox çətindir. Mən yenə deyirəm ki, mən ailəli adamam. Mən nə təxir bir dənə iş tapmışdım, işləyirdim. Bir dəqiqə iş tapmaq da çətindir. Axı 170 azənə ilə bir təhər dolanırdıq. Bu 5 nəfər evdə. 4 gəlin, uşaqları. Bu da kirədə qalırdı, bunun da 5-i gəlib tökülüb. Çətinlikdir. Ailəsində üçüncü övladını gözləyən, işsizlikdən ata evinə güclə sığınan Pünhanın şikayəti ilə bağlı Azərbaycan Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Nadir Əzməmmədovla telefon əlaqəsi saxladıq. Nadir Əzməmmədova şikayətçinin durumunu tam izah etdik. İki gündən sonra mətbuat xidmətinin rəhbərindən məlumat aldıq ki, onun şikayəti həmin departamentin rəhbəri Çingiz Məmmədova çatdırılıb. Onun deməsinə görə
göre işin həcmi azaldığına göre Pünhan Mütəlimov ve daha bir neçə nəfər işten ixtisarla azad ediblər. Hələlik qurumda həmin işçilərə ehtiyac yoxdur. Nadir Əzməmmədov Çingiz Məmmədova istinadən onu da bildirdi ki, gələcəkdə Pünhan Mütəlimovun işinə qaytarılması məsələsinə baxıla bilər. Məsələn, durub belə bir arxadan... Ümid edək, bəlkə də tezliklə Pünhan Mütəllimov işə qayıtdı və ya yeni iş axtarışında uğurlar qazandı. Və sonda Gədəbəydə yanğın hadisəsi qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verilən məlumata görə yanğın şəhərdə vətəndaşa məxsus Vaz markalı minik avtomobilində baş verib. Nəticədə avtomobilin salonunda arxa oturacaqlar yanıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə İdarəsinin əməkdaşları tərəfindən avtomobilin qalan hissəsi yanğından mühafizə olunub. İç xəbərdə bir də saat 23:30-da görüşəcəyik. Növbəti buraxılışımızı diqqətdən qaçırmayın. İmkan olsa görüşərik.